Salam dəyərli müəllimlər, xoş gördük hər birinizi. Bugün sizlər üçün faiz məsələlərinin izahına baxacağıq. MİQ 2024 proqramına yeni əlavə olunmuş mövzulardan biridir faiz məsələləri. Bundan öncəki izahda məhrul məsələlərinə ait geniş izah vermişəm. Yəni məhrul məsələlərini də biz faiz məsələlərinin tərkibində öyrənəcəyik. Ona görə məhrul məsələlərini ayrı bir dərs kimi çəkdim, sizlərlə paylaşdım. Yetəri qədər sadə formada izah eləmişik. Və faiz məsələlərinə bağlı bir neçə hissədə məsələlər təqdim edəcəm sizə, qarışıq məsələlər. Əsas bu məsələ tiplərinə necə yanaşmaq lazımdır və fərqli suallar üzərində bunu sizlərə göstərəcəm. Baxaq indi suallarımızın izahına. Birinci sual, düzbucaqlının enini 30% azaltsaq, uzunluğunu 20% artırsaq, sahəsi necə dəyişir? Bu tipli məsələlərdə, ümumiyyətlə faiz məsələlərində özümüzdən ədəd vermək, bu özümüzdən verdiyimiz ədəd də 90% məsələlərdə 100 olur. 100-ü də indi qarşıda deyəcəyik niyə 100 verdiyimizə. Sırf bu düzbucaqlı və kvadrat mövzusu olan suallarda isə bir mənalı olaraq biz düzbucaqlının enini və uzununu 10 götürə bilərik. Təbii ki, indi burada yenə haqlı olaraq ağlınızda sual yaranacaq ki, əməllim, en və uzun 10 olanda amma bizdən düzbucaqlı soruşur. Biz bunu həndəsədən bilirik ki, hər bir kvadrat eyni zamanda düzbucaqlıdır. Yəni, rahatlıqla bunun en və uzununu 10 götürə bilərik. Niyə 10? Çünki onunla vuranda 100 edir və 100 bizdə faiz məsələlərində belə deyək, çox vacib bir ədəddir. Gəlin baxaq, enini 10% azaltsaq, yəni onu 30% azaltsaq, o zaman onu 30% azaltmaq, qayda demişdim, nə isə neçə faiz azaltmaq, neçə faiz artırmaq deyəndə, onun 30%-ni tapıb ondan çıxa bilərəm və ya müəllimlər, 30% azalma nə deməkdir? 70%-ni tapmaq deməkdir. Onun 70%-ni tapacağım, böləcəm 100-ə. Bu sıfırlar buradan gedir, bərabər 7 qaldı. Demək, növbəti bir dəyişikliyə məruz qalmış bir düzbucaqlı da en 7 olacaq. Tutaq ki, yazdı bura 7. Uzunluğunu isə 20% artırsaq, yenə də onu 20% artırıb tapıb üzərinə gələ bilərəm və ya 20% artırmaq 120%-ni tapmaq deməkdir. Ona görə müəllimlər, bəri başdan elə 120%-ni tapmaq daha rahat olar. Sıfırlar da buradan gedir, bərabərdir 12. Və onda yeni düzbucaqlanda uzunluğu 12 oldu. Əvvəlki sahə nə qədər idi? Əvvəlki sahə 100 kvadrat metr və ya 100 kvadrat santimetr fərqi yoxdur. Növbəti isə 7 dəfə 12 elədi 84. Təbii ki, 100 kvadrat metr 100%-dir. İndi nə baş verib? 100-dən biz 84-ə gəlmişik. Demişik ki, bir ədəddən digər ədədə necə keçəndə, yəni çıxışlı xal şəkilçisi olanda, 100-dən çıxıram 84-ü, bölürəm 100-ə, vururam 100-ə. Bunu əslində böl 100, vur 100-də yazmaya da bilərik, amma aydın olsun deyə 100-dən də bu 100-də gedir, 84-ü çıxanda nə qalır? 16% azalar. Doğru cavab ki, elə baxanda da görmək olur ki, müəllimlər, yəni bax, tutaq ki, bu prosesi buranı yazmıram, elə baxanda da görmək olur ki, 100-dən 84-ə düşmüşüksə nə baş verib? 100-dən 84-ə düşmüşüksə 16% azalma baş verib. Doğru cavab ki. Yəni, faiz məsələsindən bağlı orta səviyyəli normal bir sual idi. Nə öyrəndik burada müəllimlər? Kvadrat və düzbucaqlı ilə bağlı olan faiz məsələlərində bir mənalı olaraq tərəfləri 10-10 götürüb oradan rahat yola çıxa bilərik. Keçək növbəti sualımıza. Növbəti sualımız tarlanın əvvəlcə 30% şumlanıldı, sonra isə qalan hissənin 40% şumlanıldı, tarlanın neçə faizi şumlanılmamış qaldı. Məlumlar burada bir yanlışlığa yol verir, 30 ilə 40-ı toplayır, 70, 100-dən də 70-i çıxdı 30. Ümumiyyətlə, faiz məsələlərini bəzən biz ədəd məsələləri kimi düşünürük və böyük səhifə yol veririk. Məsələn, deyir, ədədi 20% artırdılar, sonra 20% azaltdılar. Ədəd necə dəyişdi? Tələbə deyir ki, dəyişmədi. Çünki ədəddə belə də ədədin dəyişimində. Məsələn, ədədi 20 dəfə artırdılar, sonra 20 dəfə azaldılar, ədəd dəyişmir. Amma faizdə bu olduqca diqqətli olmaz. İndi burada biz tarlanı nə götürək? Tarlanı 100 götürək. Müəllim, niyə 100 götürək? Niyəsinə cavab verirəm. 100 faiz məsələlərində yeganə ədəddir ki, məsələn, 100-ün istənilən faizi həmin ədədin özünə bərabərdir. 100-ün 5%-i 5-dir, 100-ün 30%-i 30-dur, 100-ün 40%-i 40-dır. Yəni 100 vur 40 böl 100 olanda 100-lər gedir, həmin ədədin özü qalır. Ona görə 100 götürməyimizdə fayda var. Tutaq ki, tarlanın sahəsi 100-dür. Yəni 100 kvadrat metr ola bilər, 100 hektar ola bilər və s. Bu problem deyil. Bizim üçün əsas odur ki, 100-ü götürdüyü ölçü olaraq. 30% şumlanıldı. 100-ün 30% şumlanılacaqsa, 100-ün 30% ilə 30 deməkdir, 100-dən 30-a çıxdım, bərabər də qaldı 70. Bura yazıram, müəllimlər, qaldı. Davam edirik. Sonra isə qalan hissənin, qalan nə qədərdir? 70. Aha, 70-in
40% şumlanıldı. İndi müəllimlər, mən 70-in 40%-ını tapıb 70-dən çıxa bilərəm, heç bir problem yoxdur və düzgün də yazacaqsa. Məndən qaldı soruşur. Qardaş, 40% şumlanılıbsa, geriyə neçə faiz qalıb? 60%. Elə bəri başdan 70-in 60%-ini tapıb, yerdə qalanı tapa bilərəm. Bəli, çox rahat. O zaman 70-in 60%-ini taparam. Sıfırlar gedər, 7 dəfə də 6, 42. Ən sonda nədir? Ən sonda qalan. Ən sonda qalan. Doğru cavab C. Və ya 70-in 40%-ini taparam, 100 eləyər. 100-də gedər daha doğrusu 28 eləyər. Bu bir tərəfdən də 70-dən yenə 28-i çıxaran bərabərdir 42. Bu da biraz belə deyək, uzun yolular ilə ən rahat yol. Bax, birbaşa budur. Yəni bir şey yadda saxla ki, əgər səndən qalanı soruşursa, məsələn deyək 70 manatın 40% xərcləndi. Məsəl üçün deyirəm, 70-in 40%-ini tapıb 70-dən çıxada bilərsən, heç bir problem yoxdur. Elə birbaşa 70-in 60%-ini də çıxa bilərsən və təbii ki, biri var 2 addım yol gedirsən, biri var 1 addım yol gedirsən, bu 1 addım yol bizə imtahanda vaxt baxımından əlbəttə olduqca faydalı olacaq. Bu bizim ikinci sualımız idi, bunu da başa düşdük. Gəlir indi müəllimlər üçüncü sualımıza. Üçüncü sual məhlul məsələsidir. Məhlul məsələləri deyəndə, bax bu dəqiqə belə deyək, bəlkə də indi bundan öncəki izah qarşınıza çıxmayıb birbaşa bu izaha baxırsınız. Əminliklə sizə deyirəm, yəni 100%-də, yəni məsələn elə faiz olduq ki, 100% deyirəm ki, o mövzuya baxırsınız məhlul məsələlərinə, sizin bir probleminiz qalmayacaq. Özünüz üçün kabusa çevirdiyiniz faiz məhlul məsələlərini, hələ faizi qoyuram kənara, bəlkə də sevinəcəksiniz ki, yəni nə yaxşı bu, elə bundan düşsün. Yəni başdan qorxacağınız mövzular var, izaha baxandan sonra bu düşsün deyə bilirsinizsə, yəni bir izaha baxandan sonra, demək ki, o izah artıq sizindir. Mütləq orada baxın, qablar üsulundan praktik izah vermişəm, yəni ay 4 dənə düstur, 5 dənə düstur, bunlara ehtiyac qalmır. Baxaq, üçüncü sual elə məhlul məsələsidir. 40%-li spirt məhlulu almaq üçün 70%-li 40 litr spirt məhluluna. Məhlul məsələlərində burada spirt məhluludur, məhlul var, sonra saf su var, daha doğrusu su var və saf maddə var. Yəni, saf maddə ilə su qarışanda məhlul əmələ gətirir. Saf maddə dediyimiz nə olur? Spirt olur, spirtli məhluldan danışırıqsa, duzlu sudan danışırıqsa, duz olur. Sonra şəkərli sudan danışırıqsa, şəkər olur. Yağlı sudan danışırıqsa, yağ olur. Və ya nefti sudan, məsələn, neftin özü də bir saf maddə kimi suda bir məhlul əmələ gətirə bilir. Yəni, məsələ həlləri üçün bu anlayışları bilməyimiz lazımdır. Baxın, 40 litr. Bu bizim qabımızdır. Demişdik ki, çəki yuxarıya yazılır. Və bunun faizi yazıldı bura aşağısına. 70%. 40 litr 70%-li spirt məhluluna neçə litr, neçə Azərbaycan dilindən yanaşsaq, sual əvəzliyi formasında verilirsə, ümumiyyətlə bütün məsələlərdə biz bunu x qəbul edirik. Bilmirəm, üzərinə gəlinsin x litr. Təmiz su, izahda nə demişdik? Demişdik ki, əgər su əlavə olunursa və ya su buxarlanırsa, hər zaman onun faiz göstəricisi nə qədər olur müəllimlər? Faiz göstəricisi hər zaman 0% olur. Yəni, sıfır, suyun faiz göstəricisi 0%-dir. Çünki saf maddə yoxdur da, belə deyir. Bərabərdir. İndi burada növbəti bir qab şəkil çəkəcəm. Toplandığına görə bura yazıram 40 üstəgəli x və 70%-li 40 litr və bizə deyir bunun faizi nə qədər olacaq? Birinci cümləyə fikir ver. 40%-li spirt məhlulu 40%. Məsələlərdə bu fərqli ola bilər. Belə ola bilər ki, 70%-li 40 litr spirt məhluluna neçə litr su əlavə eləmək lazımdır ki, 40%-li spirt məhlulu alınsın? Yəni cümlənin sualı fərqli formada verə bilərsən. İndi bundan sonra nə edirdik müəllimlər? Hər bir qabın üzərindəki çəkini aşağısında olan faizə vurub əməliyyatı yerinə yetiririk. 40-ı vuracağıq 70-ə. 40-ı vuranda 70-ə 4 dəfə 7 28 2800 üzərinə gəlsin 0x-ə vuranda elədir 0. 40-ı 40-a vuranda 1600 üzərinə gəlsin 40x. Və buradan müəllimlər 1600 keçəcək 2800-dən çıxılacaq 1200 bərabərdir 40x. X də bərabərdir, sıfırlar gedir. 120-ni də 40-a böl, 4-ə böləndə elədir 30. Neçə litr təmiz su əlavə eləmək lazımdır müəllimlər? D variantı 30 litr su əlavə eləmək lazımdır. Bax, bunu da yəqin ki öyrəndiniz, amma biz məhlul məsələlərində daha geniş nümunə vermişik. Mən orada sırf bir mövzunu izah edirəm. Orada neçə qram duz əlavə olunmağı var, neçə qram duz götürsək var. Yəni, duz əlavə edib götürəndə doların faizi həmişə 100% olur. Gəldiyi növbəti biraz qarışıq görsənən
məsələyə, amma bunun da ötəsindən rahatlıqla gələcək. Məhsulun 30%-i 20% xeyirlə, 20%-i 30% xeyirlə, qalan məhsul isə 50% zərərlə satılarsa, ümumi satış üçün aşağıdakılardan hansı doğrudur? Yəni, sonunda nəticədə nə alınıb, nə qalınıb, buna baxmaq lazımdır. Diqqət, burada heç nə yoxdur, məsələn, məlum olan bir şey yoxdur. Və 100-ü biz nə zaman götürəcəyik? Müəllimlər, əgər məsələlərdə, faiz məsələlərində sonda səndən dəyişimi soruşursa, məsələn, neçə faiz artdı, neçə faiz azaldı, necə dəyişdi, bunlarda 100 götürmək uyğundur. Yoxsa məsələn, deyir, malın qiymətini tapsan da başlanırsa malın qiymətini 100 götürsən, təbii ki, yanlış olar bu məsələ, yəni faiz dəyişimini də götürməz. Mən burada götürəcəm ki, məhsul bərabərdir, məhsulun qiymətini bərabər, məhsulun, belə deyək, miqdarını 100 götürəcəm, qiymətini də 100 manat götürəcəm. Onda bir məhsul 100 manat. Onda bir məhsulun qiyməti 1 manat gəlir də, məntiqlə belə deyək. Yenə də bax, yüzlər bizim çox köməyimizə gələcək. Tamam, 30%-i 20% xeyirlə. Məhsulun 30%-i nə qədər eləyir, müəllimlər? Məhsulun 30% elədi, elə 100-ün 30% elədi 30. 20% xeyirlə nə deməkdir? 20% xeyir, yəni 120%-i, 100 manatın 120%-ini tapmaq deməkdir. Bir də təkrar edirəm, 20% xeyir, 120%-i tapmaq deməkdir. Demək, 30-un 120%-ini. Görün, necə rahatdır. Yəni, burada x-ə filan ehtiyac qalmır. Bu sıfırlar gedəcək, bərabər ilə 36 manat buradan qazandım. Sonra 20%-i, yəni eyni məhsuldan söhbət gedir təbii ki, 20%-i məhsulun, belə deyək, miqdarı 100-dür, 20% elədi 20. 100-ün 20%-ini bir də tapmıram da, çünki 100-ün 20%-i onsuz da 20 eləyir. 30% xeyirlə. 30% xeyir nə deməkdir? 130% deməkdir. Yəni, qarma qarışıq 30-u tap, təzdən üzərinə gəlmək deyəsə, elə birbaşa 130-u tapa bilərəm. Sıfırlar gedər, bərabərdir. 2 dəfə 13 nə qədər elədi, məlumlar? 26 manat da bura elədi. İndi, qalan məhsul. Aha, qalan məhsul nə qədərdir? Məhsulun 30-unu, yəni məhsul tutaq ki, 30 sayda məhsul var. 30-unu 20% xeyirlə satdım. 20-sini 30% xeyirlə satdım. 30-unu 20% xeyirlə satdım. Geriyə nə qədər qalıb? 30, 20, 50 eləyir. 100-dən 50-ni çıxdım, geriyə məhsulun 50 qalıb. Qalan 50 məhsulu isə 50% zərərlə. Aha, burada 50 yox, 45% də zərər verə bilər, 30% də zərər verə bilər. Zərər nə deməkdir? 100-dən çıxırıq. Yəni, xeyir 100-dən çox deməkdir, zərər 100-dən az deməkdir. 50% də zərər 50-nin 50%-ini tapmaq deməkdir. Topladım, daha doğrusu 50-dən çıxdım və vur 50 böl 100. Yəni, 50-nin 50%-ini tapacaqsan. Sıfırlar gedir, bərabər 25 manatdır bu. Neyin ədiyim, əlimlər? Manatları yazdıq. İndi gəlin, bunları toplayaq. Toplayanda 36, 26, 25. Nə qədər elə daim, əlimlər? 87 manat. Görün, necə rahat. Əvvəl nə qədər idi? 100 manat. 100 manat 100% isə 100-dən 87-ni çıxacam. Nə qədər eləyəcək? 13% zərər. Yəni, 13, 100-ün 13%-dir. Belə deyirik. Yəni, 100 idi, sonra 87 manat oldu. İndi mən bunu faiz dəyişiminə görə də hesablaya bilərəm ki, 100-dən 87-yə düşmüşük. Neçə faiz zərər eləmişik? Və ya neçə faiz, biz də çıxışlı xal çəkilcisi olanda demişik ki, məsələn, 100-dən, bax, 100-dən 87-yə düşmüşüksə, hər zaman yadda saxlayın, məxrəcə, daha doğrusu surətə fərq yazılacaq, məxrəcə dən çəkilcisi olan, çıxışlı xal çəkilcisi olan 100, burada 100. Sadəcə, indi 100 olduğuna görə bunu heç belə yazmamağımızda ehtiyac qalmır. Elə 87-dən 13-ü çıxırsan, qalır 13%. 13% xeyir də var, ha, diqqətli ol. Biz 13% zərər götürəcəyik. Yəni, bu normalda müəllimlərə çətin gəlir, amma ola biləcək ən sadə izah budur. Gəldik müəllimlər 5-ci sualımıza. Bax, burada da yenə bu xeyir və zərər hissələrinə xüsusi toxunmuşam. Müəyyən bir mal 30% xeyirlə X manata, 35% zərərlə Y manata satılarsa, Y-X-in neçə faizini təşkil edir? Bu sonuncu sual, sonra baxacağım bir nüansdır. Mən malın qiymətini nə qəbul edəcəm? Bilmirəm, 100 manat. 100 manat. Bax, bir də bir şey deyim, məsələ həll edəndə ola bilər soyuducunun qiyməti və s. Orada da 100 manat götürəcəm. Tələbələr bəzən bunu real həyata bağlı ki, amma 100 manata soyuducu var. Belə baxan təllə madə də soyuducu almaq olar, amma məsələn maşın da ola bilər, maşının qiymətini bu faizə artırdılar. Biz orada 100 götürdüyümüz, məlumlar, təbii ki, məsələ üçün şərti bir qiymətdir. Belə deyək, xəyali belədir. İndi,
Müəyyən bir mal 30% xeyirlə x manata. 100 manat mal 30% xeyirlə satılmaqsa bunun 130 deməkdir. Yəni amma heç 130-a deyə ehtiyac yoxdur. 100-ün 30% 100 üstə gəl 30, 130 manat. Bu elədi x. İndi 35% zərər. Mən sənə 100 manat mənim malımın qiymətidir. Mən bunu 35% zərərə satıram. 100-ün 35%-ni tapıb 100-dən çıxa bilərəm. 100-dən çıxa bilərəm. Və ya 35% zərər elə nə deməkdir? 100-dən 35 çıxıram da. 65, 100-ün də 65% nə deməkdir? 65. Yəni baxın 100 çıxılsın 35 bərabər 65 manat da budur. Bu da elədir y. Baxın müəllimlər, görün necə sadə. Yəni bir dənə 100-ü götürdü, yoxsa bunu mən x-lə yazdım, əlavə bir y-lə yazım, yox. Malın qiymətini 100 götürdüm, 30% xeyir 130 manat, 35% zərər 65 manat. İndi bizə deyir, y-x-in neçə faizidir? 65, 130-un neçə faizidir? Vur 100. Yadda saxlayırıq. Bir ədəd digər ədədin neçə faizidir? Oğlanlar qızların neçə faizidir? Alma heyvanın neçə faizidir? Bu tipli suallarda hər zaman birinci ikinciyə bölünür və vurulur 100-ə. Faizin tapılmasının 3 qaydası var. Ədədin faizin tapılması, faizinə görə ədədin tapılması və 2 ədədin faiz nisbəti. Bu dediyimiz y-x-in neçə faizini təşkil edir dediyimiz bunun 3-cü hissəsinə, yəni 2 ədədin faiz nisbəti. 65 böl 130 vur 100. İxtisarlarımızı eləsək, 65 65-ə 1, 130 65-ə 2 dəfə düşür. 2 də 150%. Y-x-in neçə faizini təşkil edir müəllimlər? Doğru cavab C variantı. Bu qədər müəllimlər. Kanala abunə olub paylaşmağı unutmayın. Rəylər də faizlə bağlı suallarınızı yazarsınız. Müəllim faizin bu tiplərindən bağlı biz suallar istəyirik. Yazarsınız, nəzərə alacağım. Və mart qruplarına qeydiyyat başlayıb müəllimlər. Qoşulmaq üçün qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun müəllimlər. İnşallah növbəti izahlarda görüşərik. Hələlik.